Sponsorlar: Beta çayları, Nömrə 1 çörək zavodu və San Palermo yağları. Özüm üçün qəşəng bir pür rəngi, qara, tün çay süzüm. Bəlkə bir bağlaca yuxum qaçdı. Bəlkə bir bağlaca ayıldım. Bütün gecədən indiyə qədər demək olar ki, oyağam. Və ilk dəfədir keyfirə yuxlu formada gəlmişəm. Çünki bugün gecə səhərə qədər bu efir üçün, bu veriliş üçün mən burada bu studiyada xaş pişirmişəm. Bəli, efirdə ilk dəfə xaş. Xaş məhz burada, mətbəxtə ağada. Efirdə ilk dəfədir bu ki, xaş hazırlanır. Və xaşı qoymuşam, baba, yavaş-yavaş, zəif odda. Səhərə qədər bunun üstündə gələn xırda-xırda köpüklər olurdu ya. Onu yavaş-yavaş yığırdım. Və tərtəmiz, şəffaf, qəşəng formada necə lazımdır. Elə bil ki, xaşın içindəki o sümüklər, dananın ayağı, elə o su ilə qızarıb, sanki elə bilirsən ki, bunu sobada bişirmişsən. Elə bil ki, bunu fərqli bir formada, başqa bir dad vermişsən buna. Bambaşqa bir qızartılıq, amma şəffaflığı, suyu, sakit. Endo, sən gəlirsən, yoxsa mən özüm çəkim. Gəl, sən də gəl, mən də çəkdəm. Gəl, gəl. Sənsiz mənim burada işim getmir. Gəl. Sakit, sakit. Yavaş, yavaş. İstəyir ki, yavaş-yavaş oradan vulkan çıxsın, amma çıxmır. Çünki çox zəif odda, yavaş-yavaş onu bişirmişəm. Təxminən axşam saat neçə idi? Saat neçə idi Elnur buradaydıq biz? İkidə, birdən. Gecə saat birdən buradayıq və xanımlar sağ olsun, bunu qəşən yub təmizləmiş də qoymuşuq. Necə bişir xaş? Xaş üçün ayaqları qəşən-qəşən yursunuz, təmizləyirsiniz, soyuq suyun altında, çox uzun 3-4 saat axa-axa su qalsın, lap yaxşı olar. Və təmizlənəndən sonra, təmiz yulandan sonra onu qaynayan qaynar suyun içində atırsınız. 3-4 dəqiqə saxladınız, bəs salam, o suyu atdınız, onu yenidən qəşən-qəşən yursunuz, yenə qəşən üzünə bir 3-4 barmaq çıxana qədər, xaşın suyu çox olmaz, 3-4 barmaq çıxana qədər su tökürsünüz və qoyursunuz yavaş-yavaş, zəif otuz üçün dəmlən yavaş-yavaş qəşən bişir. Bu bişib hazırda bir az da qalsın, bir azdan mən onu qəşən... Mənim sevim və əhvalım da yüksək olsun. Təbii ki, bu da bir sirdir, mütəxəssis nöqtəyə nəzərinə. Bax, dedik, onu da kim sevməz. Bax, xaşa gör, gördünüz, yıxıb sürmədi ki, xaşa dedi, yaxşıdır, amma aması var.
Yeməyin də qaydası var, onu yeməmişdən qabaq nələr eləmək lazım, bədənə hazırlaşdırmaq lazımdır. İndi gələcək qonağım, mən gəl ki, xarşı da sevir, özü də yaxşı yiyib içən adamdır. Yeməyin ləzzətini bilən adamdır. Ümumiyyətlə, show biznesdə bu məşhurlar arasında yaxşı yeməkdən başa çıxan, yeməyin dadını bilən, qurman adam deyəndə o adam birinci mənim gözümün qabağına gəlir. Çünki doğrudan da qəşəng bacarığı var. Dünya səviyyəli virtuoz skripka ifaçısıdır, bəstəkardır, müğənnidir və Respublikanın əməkdar artisti, həmişə maestro olan maestro Ceyhun qonağımızdır, öz ifası ilə birlikdə gəlir. Thank you.
Maestro Ceyhun, Respublikanın əməkdar artisti Ceyhun İsmailov bugün bizim qonağımız. Bir dəzə ölü var idi, halı yoxdur. Deyilə, qoç əti verin ona. Qoç əti yiyir, görürsən, doğrudan da özünə gəlir. Həqiqətən bu fikirlər, bunlar bir mifdir, inancdır sadəcə olaraq, yoxsa doğrudan da bu təsirdir? Qida insanın həyatında çox önəmlidir. Allah Taala görürsünüz necə işarə eləyibdir, ana südünü insana, yəni insan Adəm evlad dünyaya gələrkən Allah Taala onu ana südü ilə bəslənməsini əmr edib. Deməli, ana südünün tərkibində də çox maraqlı maddələr var. Həm orqanizmin inkişafı üçün, uşağın inkişafı üçün, həm orada xüsusi genetik kodlar var, ötürülür uşağa. Diqqət edin, yəni uşağı ana südü ilə bəsləyərkən uşağın gələcək həyatına birbaşa təsir edir. Genetik kodlardan əlavə uşağın sümük sisteminin, zehni qabiliyyətinin, gələcək zehni qabiliyyətinin təməlini İlk öncə ana südü qurur.
Və ana südündən də qaynaqlanır qidalar. Uşaqlarda bəyək edildiyim ki, genetik kodlar var ki, dad bilmə qabiliyyəti və s. onlar da ona aiddir ki, uşağa deyirəm, məsələn, mən pasiyentlərə ki, hansı qidalara uşağı sövgələsiniz, o qidalara meyilli olacaq və insanın yaşı artdıqca, yaşına yaş gəldikcə, hormonların o sürət mexanizmi aktivləşici bir dövrəyədə insan başda zehni qabiliyyətinə, fiziki aktivliyinə təsir edir. Bəyək ki, sualınıza gəldikdə isə təbii ki, qidanın, hər bir qidanın öz enerjisi var. Onun tərkibindən əlavə, hər bir qidanın öz enerjisi var. Məsələn, bizim bu keçmiş Ögey ana filmində necə deyir ki, it burnunu səhər saat, məhz bu saatda dərmək lazımdır. Axşam, məsələn, faydası olmaz. Nəyə görə səhərin şehində deyir dərin? Şehli şehində. Çünki onun tərkibində, məsələn, gün orta həmin maddə passivləşir. Güyətlər də elədir ya, əslində. Təbii ki, hər bir elədir. Səhər onun tərkibindəki maddə aktiv olur və biz onu oradan dəririk. Və səhər, məsələn, səhər qidaları çox önəmlidir. Səhər, məsələn, adicə hansı bir meyvə orqanizmə o qədər yaxşı təsir görsədir. Gün ərzində, məsələn, sizlə və yaxud söhbət elədir, Ceyhun bəylə və yaxud söhbət elədir ki, Ceyhun bəylə deyir ki, mən arıqlamaq istəyirəm 2-3 kiloqram, deyirəm, mən sizə kömək eləyərəm, deyir, yox, sən ac qoyacaqsan. Ceyhun bəyə maşallah, maşallah, boylu bu xonlu. Sözü əsr məsələ, bir bəy üçün əsas olan nədir? Boy, buxun yaraşıqlığı da verir. Maşallah denən, biz genetik belədir bizdə, amma sözün düzü yayda, deməli, 111-110 kiloya yenmişdim. Yay, bilirsiniz də, günəş su buxarlandırır, insan o qədər də yeməyə həvəsi olunur, dəniz, biraz bu bağ həyatı bizi, oradan bir meyvə, buradan bir meyvə, bir də görürsünüz ki, rasionlar öz yerini tutur. Amma qışda, sağ olsun dostlarım, buradan hamısını salamlayıram. Yarım gün, bir gün evdə oturmağa imkan yoxdur. Ora gəl, bura gəl, o qonaqlıq bura. Biraz, nə bilim, bəsləmə, bayaq dediyimiz, o xoruz dediyizə xoruz əti. O günləri elə bir gözəl, ümumiyyətlə, mən fikirləşirdim ki, xoruzu az-az yeyirdik biz. Əsas, siz çolpadı, fərədi. O gün sağ olsun dostlar, bir 2-3 illik xoruzu bir 6-7 saat qaynadırlar. Sonra onu sacın içində kartoşka ilə qovururlar, öz suyunda da verirlər. Sən inan ki, 6 nəfər bir xoruzu yiyib qutara bilmədik. O qədər güclü idi ki. Cəmi, bir yaxında mən gördüm sizin sosial şəbəkədə. Böyük bir zingi qoymuşdunuz qarşınıza ki, bunu mən özüm yiyəcəm. Yediniz də orada ona halayıq da. O da yenə sağ olsun, dostlarımı salamlayıram. Dəvət elədilər ki, gəl maraqlı bir məsələ var, əl çəkmədilər. Çox yiyib qutara bilmədim. Bir tərəf. Qida borusunun selikli qişası o qədər inciyir, o qədər həssasdır. Mütəmadə belə biz qidalanırıqsa, müəyyən müddət sonra bir də görürük ki, aha, turşuluq artır, göynəmələr başlayır, diskonfortlar və mütəxəssisə gedirik, mayələrdən keçirir və diaqnoz qoyulur, bu da bizi heç də
xoş etmir. Bəli, onkoloji problemləri gətirir çıxar. Cəmi bəy, neçə kiloqramsınız? Çəkiniz. Mən o gün çıxdım tərəziyə 111-dən olmuşam 114. 114. Boyunuz nə qədərdir? Boyum 1.90. 1.90. 1.90 114 kiloqram çəkidə bir cənab. Təxminən o varsa 5-6 kiloqram olardı onun əti. Yəni 5-6 kiloqram ətin birdən-birə yeməsi zingin üstündə, özü zingin, yəni o damarlı, vəhşi bir heyvanın zingidir, sümüyüdür. Yəni onu nəzərə almaq lazımdır, orada əzələ daha çoxdur. O daha belə döyüşkən, dalaşqan olub, daha çox dağa çıxan olub, onun əzələsi daha ağırdır və oradakı xolesterolun orqanizm tərəfindən sovrulması, parçalanması doğrudan da ağırdır. Söz nəsə məsələn də bir cəngavər insan olmalı ki, onu parçalasın bədəni. Mən heyvan sevərəm, yəni, ümumiyyətlə, ova qarşıyam, özüm, məsələn, mütəxəssisəm, məcburən ət yeyirəm. Ova sevən bir insanın yanında. Zatən bəlli, tişirəm, Mütəxəssis olsam da, düzdür, ət yemək məcburiyyətindəyik, çünki bu mənim orqanizm üçün lazımdır, mənim zehni qabiliyyətim üçün, fiziki aktivliyim üçün. Amma təbii ki, bu barədə danışmaq mənə biraz ağırdır, amma mütəxəssis nöqtəyə nəzərdən deyə bilərəm ki, məsələn, 5-6 kiloqram birdən əti yemək təbii ki, düzgün deyil. Soyuq hava kütləsi olsa da belə, dağ yamacında olsanız da belə, çünki onda istər-istəməz insanın iştaha, qreyl hormonu aktivləşir, acılıq hormonu başlayırsan yeməyə və bu sənə zövq verir. Amma bir neçə saat boş pişirəndə, su pişirəndə o qara suxarik idi köhnə. Bunlar hamısı varsa, sadəcə olaraq bunları işlətmək lazım deyə. Hə, işlətmək lazım. Növbə-növ, qarası deyirsiniz, qarası. Daha sonra bozu deyirsiniz, ağı deyirsiniz, toz çörəyi deyirsiniz, bulqalar deyirsiniz, sandviç çörəklər deyirsiniz, şirniyyatlar, kətələr, suxari unu, nə deyirsiniz bu nömrə 1-də var? Nömrə 1 çörək zavadı, verilişimizin sponsorudur, təşəkkürlər və çörəyə ilk toxunan məhsiz olacaqsınız. Xüsusi texnologiya, Alman texnologiyası əsasında hazırlanır bütün çörəklər və təşəkkürlər bergamont portağalının qabığından hazırlayan, bergamont yağı ilə hazırlayan, o çaylarını xüsusi o Earl Grey dadı, Earl Grey ləzzəti ilə hazırlayan Beta-ya. Beta illərdir ki, o çay ləzzətini, çayın klasik dadını, ləzzətini qoruyur, saxlayır. Beta Black to Quality isə əsil qara çaydır. Təşəkkürlər San Palermo duru yağları. Duru yağ hər birimizin mətbəxində əsas yeri tutur. Təbii duru yağı da hər birimizə axtarırıq. San Palermo bitki yağları Rusiya istehsalıdır. Qost standartla, dövrə standartı ilə hazırlanır. Xüsusi standartla hazırlanır. Xüsusi seçilmiş qarğıdalı və günəvaxan dənələrindən çəkilmiş yağlardır. Təşəkkürlər dostlarımıza.
Maestro Ceyhun'un ifası ile başladığı verilişimizin ikinci hissəsinə və Respublikanın əməkdar arasında Ceyhun İsmailovla həm maraqlı yemək ilə bağlı söhbətlərimiz var, həm də qəşən, ləzzətli musiqiləri qoyur. Bax, bu musiqinin yaranması. Məsələn, bunun adı Kəlbəcər dağlarıdır, bu yeni bəstələrimdəndir. Bu musiqidə dağ, bulaq, o halay rəqsləri bizim o, şükür Allah, azad olunmuş torpaqlarımızda. Bəli. Yeni bizim o mədəni irsimizin davamı. Bax, bu elə bir ki, bunu bir klip kimi gözümüzün qabağına gətiririk də. Axı, bütün bunlar o soyuq qarlı havalarda, bulaqların yanında, çəkiliş vaxtı, bax, bu işlər görüləndən sonra. Axı, bütün bunların bu icrası zamanı gözəl yeməklər olmasın, neynəsin? Bəli, baba, o belə yeməklər olmaz. Mən piçeyni ilə o... Paxlava ilə, o şəkər bura ilə, o çəkiliş komandasını oraya aparmaq mümkündür. Öyləxə, bunların 3-4 qazanı qaynamalıdır. O görüş kinosunda, ən xoşladığım an, o şüxəli gəlir, baxır. Mənə hər zaman dostlarım zarafat eləyir, nə pişirirsən, qorma, hə, yaxşıdır. Nə pişirirsən, nəzik-nəzik doğra, yadındadır o. Yəni, o ən gözəl yerlərindən biridir, orada maraqlı belə, maraqlı. Yeni gəlmişəm, xaç pişirirəm mən bugün. Gecədən hazırlayıram, gecədən buradayam, studiyadayam və bu xaşı hazırlamaq üçün də dananın ayaqlarını, bunun içində qarın qatanlar da var, qarın da əlavə eləyənlər var, kəllə paça eləyənlər də var, kəllə paça başqa bir yeməkdir, orada heyvanın baş hissəsindən də istifadə eləyirlər. Mən yalnız dananın ayağı deyirlər, amma ayağını yox, mən qollarını istifadə eləmişəm. Çünki xaşın ən yaxşı olur qabaq ayağı deyirlər, qabaq ayağı yox, qolları olur onun. Qabaq ayağı olmur, qollarından hazırlamışam. Bir də dananın ayağı, o artıq arxa hissə, arxa ayaqlardır. Amma arxa ayaqlar deyirlər, çox vaxtı yaxşı olmur. Elə mən də deyirəm, biraz qoxulu olur. Onu hazırlayarkən gerək hazırlamamışdan qabaq, yaxşı-yaxşı onu sodalı suda saxlayasan, duzlu suda saxlayasan. O ət deyir, o qoxu, xoşa gəlməz, o spis bir qoxu var ki, o qoxu geçsin. Ondan sonra bəli, istifadə edib onu pişirə bilərsən. Özdə çox qəşən olur, onun yağı daha ağır olur, daha qatı olur. İndi bu əlavələrlə, bu servislə, bu xaşı yiyəndə onun zərəri ola bilərmi? Ümumiyyətlə, ilk öncə bir sualım var sizə.
Elə insanlar var ki, həftədə bir dəfə, iki dəfə özlərini bayram edirlər. Böyük ehtimal ki, bayram ərəfəsinə İnanmıram ki, o belə təxmin etdi. Çünki hər gün elə qidalanarsa, çox böyük problemlər əmələ gəlir. Əslində, doğrudan da problem yaşayır. Təzyiqlə problem yaşayır. Müəyyən, sən sağlamlığa bağlı. Amma mən hər dəfə də deyirəm ki, ay əməqli, valla, qardaş, bunu belə yiyirsən, bu düzgün deyil bu formada. Bilirsiniz necə, mən pasiyentlərdə izah edirəm. Təbii ki, mən psixoloji danışıram pasiyentlərdən. Oo, əsas məsələ. Qidalar çox önəmlidir. Bizim həyat tonusumuza, yaşamaq qabiliyyətimizi artıran, pozitiv enerji təmin edən qidalardır. Mən qidaları çox sevirəm. Mən də şirniyyat sevirəm. Xoşlayıram dostlarla əyləşəndə süfrə samballı olsun, necə ki, barmaq qoyulmağa yeri olmasın, dolsun. Amma qidaların düzgün istifadə qaydası var. Əslində, daxil olanlarımız çox həssas, çox incədir. Biz yediyimiz qidalar, məsəl üçün, deyirsiniz ki, 3 boş qab yedi, xaş yedi, onu ona qatdı, onu qatdı. O yedi zövq aldı, amma daxildə nə proses gedir? Bütün tullantılar yığılır. Bunu bir çoxlarımız edir. Boğaz gələndə bir tənzifin üzərinə bir balaca spirt əlavə edirik və yaxud da alkoqolun araqdan istifadə edirik, kompres edirik boğazınızı. Və bir müddət sonra görürük ki, boğazın dərisi yandır. Bəli. Əgər o bu dərini sadəcə təmasla, özdə tənzif təması ilə yandırırsa, görün həmin o alkoqol, həmin o spirtli içkilər mədəni, daxili orqanları, mədə divarını nazi bir pərdədir. Dəsə ona görə də Ramin qardaşımız o belə yemək yiyir ki, yandırmasın da. Dostlarımızda məlumat verin, verilişimizin sponsorlarına təşəkkürlərimiz var. Nömrə 1 çörək zavodu, ümumi sahəsi 3 hektara yaxın olan Nömrə 1 çörək zavodu 2013-cü ildən fəaliyyət göstərir. Ərzaq təhlükəsizliyinin və əhalinin keyfiyyəti çörək məhsulları ilə təmin edilməsi üçün zavod Almaniyanın Werner Freider şirkətinə məxsus ən son texnologiya və avadanlıqlarla təchiz olunmuşdur. Günlük istehsal gücü 150 ton olan çörək zavodunda istehsal prosesi tam avtomatlaşdırılmışdır. Çörəyi ilk toxunan məhsiz olacaqsınız. Bergamot portağalının qabığından əldə edilən bergamot yağı ilə hazırlanan Beta Earl Grey tea hər kəsin ləzzət içdiyi, ləzzətlə doymadığı çaydır. Bergamot çayı tərkibində kafein az olsa da günə enerjili başlamaq üçün əla seçimdir. Beta Black Tea Quality isə əsil qara çaydır. San Palermo, qarğıdalı və günəbaxan yağları insan sağlamlığı üçün bir çox faydalara sahibdir. Tərkibindəki yüksək antioksidantlar omega 3, omega 6 ilə yanaşı, qarğıdalı yağı ürək sağlamlığını qorumağa, yüksək qan təzyiqini tənzimləməyə kömək edir. Digər tərəfdən günəbaxan yağı D vitamini ilə zəngindir, kalsiumun daha yaxşı mənimsənilməsini asanlaşdırır. Təşəkkürlər dostlarımıza. Xaşı nəyə görə qonaqlarım üçün servis etmədim? Çünki xaş elə bir yeməkdir ki, onu gərək sakitlikdə, yavaş-yavaş, rahatlıqla, ondan zövq alaraq nuş edəsən, işləriniz hər zaman yağ kimi geçsin. San Palermo-dan olan hədiyəniz də buradadır. Təşəkkürlər gəldiyiniz üçün. Nə gözəl. Çox sağ olun. Çox təəssüf edirəm ki, verişimizin vaxtı bitdi. Xaşım hazır. Birazdan əşən-əşən nuş edəcək buna. Sağlamlığınıza diqqət edin. Bu mütləqdir. Ömrə, həyata bir dəfə gəldi və bu sağlamlığın da qeydində qalmaq lazımdır. Çox sağ olun gəldiyiniz üçün, Ləman xanım. Cəmrə, çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirəm, uğurlar arzu edirəm. Sağlam qidaların sağlam olun hər zaman. Və sonda eləcəyəm bəyini fasilə də verir.